Amerika Birləşmiş Ştatlarının paytaxtı Vaşinqtonda ölkəmizin Birləşmiş Ştatlardakı səfirliyin təşkilatçılığı və bu ölkədə yaşayan azərbaycanlıların iştirakı ilə təntənəli Novruz şənliyi keçirilib. Səfir Elin Süleymanov Novruz bayramının soydaşlarımız ilə birlikdə Amerika Birləşmiş Ştatlarında qeyd olunmasının əhəmiyyətini vurğulayıb. O ölkəmizin rəhbəri İlham Əliyevin uğurlu daxili və xarici siyasəti nəticəsində Azərbaycanın gündən-günə çiçəkləndiyini, dünya ölkələri arasında xüsusi yer tutduğunu qeyd edib. Vətəndən uzaqda yaşayan soydaşlarımız arasında birliyin vacibliyini vurğulayan səfir İstər xoş, istərsə də ağrılı günlərdə bir-birimizə dayaq olmağın önəmini diqqətə çatdırıb. Tədbirdə Milli Azərbaycan musiqisindən ibarət canlı konsert proqramı təqdim edilib. Milli rəqslər nümayiş olunub. Sevda Cəfərova, Yusif Babanlı, Əfqan Poladlı, Azərtac, Vaşinqton.